yaşım var. Ağır dərəcəli skolyozdan əziyyət çəkirəm. Əməliyyatım üçün 22 min pul lazımdır. Xahiş edirəm, kömək edəsiniz. Kanalımıza müraciət edən Xəyalən Manaflı deyir ki, onun 14 yaşlı qızı Fidan Manaflı ağır skolyoz xəstəliyindən əziyyət çəkir və Fidanın əməliyyat edilməsi üçün 23 min manat pul lazımdır. Lakin ailənin bunun üçün heç bir imkanı olmadığını deyir. Xəyalə xanım üzünü Azərbaycanın xeyrxalq şəxslərinə tutaraq, övladının əməliyyat edilməsinə köməklik göstərilməsini xahiş edir. Biz də Kanal 13 olaraq inanırıq ki, Azərbaycan xalqı öz əlindən gələn dəstəyi əsirgəməyəcək. Əməliyyatım üçün 22 min pul lazımdır. Xahiş edirəm, kömək edəsiniz. Hər kəsə xahiş edirəm, bizə dəstək olsun. Mən Fidan mamasıyam. Fidan 14 yaşı var, ağır skolyozdan əziyyət çəkir. Bizim buna gücümüz yoxdur, imkanımız yoxdur. Bütün Azərbaycan xalqına kömək istəyirəm. Mən də istəyirəm Fidan sağalsın, əyağı qalxsın, öz yaşıdları kimi. Çox xahiş edirəm, görüb keçməyin, bizə kömək olun. Çox pis vəziyyətdəyik biz və vaxtımızda da çox az qalıb, müddətimiz azdır. Oktyabr ayına kimi Fidan əməliyyatı olmalıdır. Hər kəsdən çox xahiş edirəm. Bir ana kimi yalvarıram hər kəsə. Bizə dəstək olsun, çox xahiş edirəm. Artıq dərəcədə Azərbaycan xalqından bir manatı belə olsa bizdən xahiş edirəm, o bir matınızı əsirgəməyin. Yalvarıram sizə, ana olan, ata olanlar məni başa düşər ki, çox ağır bir dərddir, evlad dərdi çox ağır dərddir.